Sosial şəbəkə fenomeni olan məşhur cütlük Dilarə və Vəlidən xəbər var. Big Az xəbər verir ki, Instagramda 2 milyondan çox izləyicisi olan məşhur bloger Dilarə həyat yoldaşı ilə fotolarını sosial şəbəkə hesabında paylaşıb. Onların fotoları izləyicilərin marağına səbəb olub. Qeyd edək ki, türk əsilli cütlük Almaniyada yaşayır. Onlar Instagramda ən yaraşıqlı və ən məşhur cütlüklərdən hesab edilir. Fotoları təqdim edirik.